Ne güzel ifade səsləndirdi Nəriman Həsənzadə bizim əziz dəyərli xalq şairimiz. Dedi ki, Heydər Əliyevin yanında hamı özünü oxşuyurdu. O qədər doğmalıq, o qədər səmimiyyət, o qədər birlik, bərabərlik var idi. O doğmalığı hiss eləyən əziz sənətkarlarımız bizləndilər. Söhbət xalq artistləri Mərahim Fərzəlibəyov və Gülənə xanım Məmmədovadan gedir. Gülənə xanım, Mərahim müəllim, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Təbii ki, Ulu Öndərdən bugün danışırıq. İstərdik ki, təbii ki, sizin də xatirələriniz eşidir və əminik dəfələrlə bunun şahidi də olmuşuq ki, çox gözəl xatirələri hər zaman bölüşürsünüz. Bilirik ki, hər birinizin yaddaşında ayrı-ayrılıqda fərqli tərzə qalıb. Mərahim müəllim, sizdən başlayaq icazənizlə. Ulu Öndər Heydər Əliyevi xatırlayanda ilk yadınıza düşən məqam, xatirə nədən ibarətdir? İlk dəfə o hisslər mənə həmişə xoşbəxt edir ki, mən Ulu Öndərlə 5 dəfə görüşmüşəm. Yəni, o deməkdir ki, mənim Ulu Öndər 5 tamaşama gəlib baxıb və artıq bu bir ənənə alınıb. Sənətkarlar bilir ki, Gülyana xan da yaxşı bilir ki, o hər bir tamaşaya, böyük bir konsertə baxanda mütləq gəlib aktyorlarla görüşürdü. Və ilk dəfə mən deməli, böyük Azərbaycan və Türk dünyasının klassiki İlyas Əfəndiyevin, onda çox gənc idim, Xurşudbanu Natəvan əsərinə quruluş vermişdi. Və o tamaşa deməli, bir neçə müddət gedəndən sonra biz eşitdik ki, Ulu Öndər gəlib bu tamaşaya baxmaq istəyir. Və elə də oldu, bir neçə vaxtdan sonra Ulu Öndər gəldi, həmən o tamaşaya baxdı. Tamaşa bilirsiniz, o Sovet dövründə yazılmışdı, amma İlyas Əfəndiyev həmişə disident yazıcı kimi öz fikirlərini deyirdi. O Cənub haqqında o sözləri demək olmazdı, o deyirdi. Azərbaycanın müstəqilliyi barədə demək olmazdı, o deyirdi. O çox böyük, cəsarətli bir yazıcı idi və Natəvanın finalda çox gözəl bir monologu vardı. Mən özüm çox həyəcan keçirirdim. Belə gəlsə İlyas müəllimdə, amma İlyas müəllim demirdi, mən sonra bildim onu. Deməli, Xurşudbanu Natəvan bütün bu əsərin sonunda bir cümləsi vardı. Deyir ki, bu əzablı yolların axırında bizi azad Azərbaycan gözləyir. Sovet devri belə Ulu Öndər Respublikanın deməli, birinci katibidir. Və bu sözdən sonra elə bir anlıq sükut və tamaşaçılar gördük ilk dəfə aplodismenti Ulu Öndər elədi. Təsəvvür edin, o devirdə Ulu Öndərin birinci deməli, əl çalmağı və zalın ona qoşulmağı mənə elə gəlir ki, elə həmin ildən də artıq biz doğrudan da sürətlə o müstəqilliyə qarşı getdik və o müstəqilliyi biz əldə elədik. Bilirsiniz, Ulu Öndər haqqında çox danışmaq olar. Mən hər bir tamaşası haqqında deyə bilərdim. Və yenə də deməli, onun Maqbet tamaşasını mən qurmuşdum. Ulu Öndər Maqbet tamaşasına deməli, gəlib, daha doğrusu Hüseyin Ərəblinskinin 100 illiyinə əsr olmuşdu. Rəsmi gecədə oldu, rəsmi hissəsində. Tamaşıya qalmadı, getdi. Orada da Hökümə Qurbanova, Məlik Dadaşov baş rolları oynayırdı. Və çox pis oldu da. Belə dedi ki, o boyda insan, birinci katib, Respublika işi var, gedir. Alışmışdı zaten ki, baxacaq tamaşı. Biz də alışmışıq. Təsəvvür edin, bizim heç xəbərimiz olmadan tamaşanı saldırır və gəlir o tamaşıya baxır. Siz elə bildiniz ki, deyir, mən gəlməyəcəm. Siz təsəvvür edin, bunu kim eləyərdi? Və Hökümə xanım haqqında, Məlik Dadaşov haqqında elə bir analiz verirdi, elə təhlillər verirdi ki, valla mən deməyim artıq, çünki bunu bütün sənətkarlar hiss edib, adam çaşıb qalırdı. Məsələn, Maqbetin ideyasını elə bilin ki, Ulu Öndər deyəndən sonra mən duydum. Qayıb ki, ikinci dəfə onu da qoymadım. Bir də ona müraciət etsəm, əlbəttə vasitələrə bir də daha qurardım. Və bir də mən istəyərdim, deməli, bayaq Nəriman Həsənzadə danışdı, bizim gözəl böyük şairimiz. O əsərə də gəlib baxdı, Ulu Öndər, o Sumqayıt Dövlət Dram Teatrının tamaşası idi. Lakin onun o qəzetləri oxuyurdu, həmişə hər şeyi bilirdi, düz internet olmasa, mütaliəsi böyük idi, biz bilirik. Və o tamaşıya baxmaq istədi və əlbəttə biz Sumqayıtda Milli Teatra gəldik və o tamaşıya baxdı. Tamaşadan sonra səhniyə çıxdı, baxdı. Orada da çox, o devir üçün yenə çox mühüm fikirlər vardı. Birdən elə belə baxdı mən,
Bu deyir, nə deməkdir? Sən Fərcəli bəy olsan, amma bəyləri qarşı geçsin. Deyim, mən neyim, Nərim Həsənzadə elə yazıb. Deyim, yaxşı eləyib, yazıb, sən də yaxşı eləyib. Adı nədir? O əsəri səhniyə qoymuşsun. Bilirsiniz, Ulu Öndər heç vaxtı ölmür. O hər gün sağdır. O hər gün sağdır. Ona görə hər gün sağdır ki, onun davamçısı var. Bilirsiniz, Ulu Öndər elə belə o sözləri deməmişdi ki, mən özümdən də çox İlham Əliyevə inanıram. Həqiqi mənada biz deyirik ki, 44 günə biz qalib gəldik. O 44 gün nə qədər az səslənir, 44. Amma 44 günə Ulu Öndərin evladı, bizim böyük prezidentimiz gələn gündən o 44 günə gedirdi. Hər gün o hazırlaşırdı ki, biz qələbiyə yalnız bu yolla gedə bilər. Və həqiqi mənada da biz o qələbəni əldə elədik. Çünki Ulu Öndər yaşayır, onun əməlləri yaşayır. Və o qələbənin sayəsində bugün doğma Qarabağımızda Gülənar xanım kimi bizim dəyərli sənətkarlarımızın səsi, avazı gəlir. Gülənar xanım, əminəm ki, sizin də çox zəngin xatirələriniz var. Və dəfələrlə də bu barədə danışmışsınız. İstərdik ki, yenidən o xatirələri dilə gətirək. Əlbəttə ki, hər zaman xatirəsini sevə-sevə qəlbimizdə yaşatdığımız bu dahi şəxsiyyət haqqında, o öndərimiz haqqında söz deməyə gəl, mənə də nəsib olsa, mən çox şadım, çox xoşbəxtəm ki, ümumiyyətlə, Gülyaz xanım da, mən də səhniyə ilk qədəmlərimizi atdığımız illərdən Heydər Əliyev, o öndərimiz rəhbərliyinə təsadüf elədi ki, biz xoşbəxtik ki, o çünki bu insan sənətə, sənətkara, ümumiyyətlə hər bir sahəyə böyük dəyər verirdi. İndi Mərahim müəllim qeyd elədiyi kimi, sanki hər bir mahnını əzbər bilirdi. Sanki hər bir əsəri, yazıçının əsərini əzbər bilirdi. Onun içində böyüyüb, o, bizdən öncə biz ehtiyat eləyirdik ki, nə isə səhv deyərik. Çünki o bizdə o qüsurları tuta bilərdi. O qədər diqqətli. Və hər çıxışımızdan sonra böyük səbirsizliyi ilə gözləyirdi ki, Ulu Öndərimiz gələcək səhnə arxasına bizim əllərimizi sıxacaq, bəzən bağrına basırdı, öpürdü alnımızdan. Bu bizim üçün o qədər gözəl anlar idi ki, çıxış eləyəndə belə sevgi ilə, böyük həvəslə və sonra sonda onun gəlişi səbirsizliyi ilə hamımız bilmirdik, harada duraq ki, o gələndə bizi də görsün. Bu olan bir şeydir. Və gəlirdi, elə xoş sözlər deyirdi, bizə daha da sənətdə həvəs oyadırdı, daha da hər kəlməmizə diqqətin. Bir dəfə Rəşid Behbutovun yubileyində gəldi, çıxış etdi və biz hiss etməmişdik ki, bizim çıxışlarımıza bu qədər hər kəlməmizə diqqət edir. Hətta öz çıxışında belə vurğuladı ki, bacılar deyir, bayaq oxudular ki, Rəşid Behbutovun və elimizin ənənəsinə sadiq qalaraq görürsünüzmü, deyir, Rəşid onlara ötürdü. Onlar da o ənəniyə sadiq qalaraq qeyd etdi ki, qoy gülüm gəlsin aynənə, qapıda duran oğlana, irrəhmin gəlsin. Demədilər, deyir, rəhmin. Gördün, irrəhmin. Bu bizim ata-baba sözümüzdür. Hətta bunu qeyd edən, bu bizim hər kəlməmizə fikir verirmiş ki, yəni mahnının, muğamın hər notuna belə diqqət eləyən bir insandır. Özü musiqi sevər, özü də musiqiləri vardı və Alagözü çox sevirdi, Alagöz mahnısını. Bir tədbirdə iki nəfər əyləşmişdilər, sadəcə bir tərcüməçi və o həkimi ilə o. Mən onların qarşısında oxuyarkən çağırdı. Mən Alagöz oxudum, ustadım Kamil Vəzirov demişdi mənə ki, Alagöz oxu, onun sevdiyi mahnıdır. Mən də oxudum, çağırdı yanına, əlimdən tutdu, dedi, nə bildim mən bu mahnını çox sevirəm. Əllərimi sıxaraq belə, ikimiz axıra qədər o mahnını əvvəldən axıracan bir yerdə oxuduq. O anları mən unuda bilmərəm. Sonra Gülyaz xanımın Heydər Əliyev sarayında elə həmin gördüyünüz kadrlarda, baxın kimlər var orada. Böyük sənətkarlar və yəni Gülyazın qolbağı yerə düşərkən onu əyilib götürməsi kiməsə deyərdi ki, əylin onu kimində düşübdü, götürün, verin ona. Amma özünün götürüb, biraz da orada baməzəliyinlə, özün insanlarla o qədər xoş söhbəti, münasibəti vardı ki, insan həqiqətən üzümüz ancaq gülür, sevinçdən bilmirdi, ancaq sakit üzünə baxırdı. Amma gözlərində bir nuru... Həmin kadrları indi təqdim eləyirlər. Bax, görürsünüz, hə, gözü götürdü qolbağı, hətta qaldırdı. Gülyaz, baxın, biz hamı orada bizdən bir səs çıxdı ki, nə oldu, nə baş verdi. Hamımız, əvvəllər bu kadrları biz danışarkən kəsib götürürdülər. İndi bilirsiniz, yaşanan bir şeydir, onun böyüklüyü, dahiliyi ki, özü...
Hətta bir neçə dəfə gördünüz, arxaya çəkdi, Gülyaz əlini uzadır. Hər dəfə soruşurdu, Polat Bülbüloviç, bunların hansı Gülyazdan sonra bilirdi. Amma bilərək, o gözəlliyi də yaradırdı. Sonra deyirdi, mən bunlara bacılar deyirəm. Qoy, hamı bunlar elə bacılar. Çünki bacılar çox idi sənət aləmi. Amma cüt eyni anda Azərbaycan musiqi tarixində ilk dəfə bizi eyni ailədən, eyni anda əməkdar artist fəxri adına layiq gördü və onun layiqlə davamçısı cənab prezidentimiz də bu ənəniyə sadiq qalaraq bizi eyni anda xalq artisti adı ilə təltif etdi və biz çox xoşbəxtik, çox şadıq. Dəfələrlə qastrol səfərlərində olmuşuq. Hanaverdə, Almaniyada, Expo 2000 sərgisində, 2001-ci ildə Fransada, Strasburg şəhərində Avropa Şurasına daxil olmamızın bir illiyi münasibəti ilə orada fransızlar gəlib, o qədər xoş sözlər deyirdi ki, bizim çıxışımızdan. Onun üzü gülürdü ki, bax görürsünüz, elə bilirsiniz ki, bizim Azərbaycan qadınları şişmandır. Bax görürsünüz, hamı deyirdi, bunlar fransuzikadır ki, Azərbaycan qızları belə olur. Onu xoş gəlirdi ki, bax belə Azərbaycan xanımı... Bəli, deyirdi, Azərbaycan xanımları hamısı belə gözəldir. Bunları biz hamımız dəfələrlə bu xatirələrimiz olubdur və onunla söhbət eləmək də xoş idi, onun üzündə, gözündə nuru görmək və o zəhni də görmək. Məncə, bu diqqət qayğı onu elə gətirib çıxardı ki, Gülyana xanım, siz də, Gülyaz xanımın özü də Azərbaycan mədəniyyətinə töhfə verməkdə bugün də davam edir. Çünki bu bir məsuliyyət idi. O qayğı məsuliyyəti artırır ki, mənim üzərimdə bu qədər diqqət var. Əlbəttə, biz ona layiq olmalıydıq, onun verdiyi dəyərə, o adı, o fəxratlar verilə bilər. Onun məsuliyyəti daha da bizim çiynimizə və bugün biz ekranlarımızdan bizə ulu öndərimiz dəyər veribdir. O ada layiq olaraq addım atmalıyıq. Həm səhnə mədəniyyətimizlə, həm o ifamızla, həm danışığımızla, hər rəftarımızla cəmiyyət arasında da. Bəli, bunlar ulu öndər kadrlardır. Bəli, həqiqətən də kadrlardır. Doğrudan elədim, Ərayim müəllim. Yəni, o qədər öz, görün, nə qədər siz nümunələr çəkdiniz ki, bunları bildirirdi ki, bunlar hamısı yazılır da, günü bugünə qədər söz xatırlayırsınız ki, hansı tamaşada nə demişdi, hansı konsertdən sonra necə müraciət eləmişdi? İlk dəfə mən gənc qız 94-cü ildə çağırıb yanına, iki prezident arasında mənə eləşdirəndi. Mən bəlkə hiss eləmirdim onda ki, mən haradayam. Amma o ilk çıxışında hələ mənə o xeyir duanı verməyi, çox gözəl oxudun, işdə belə öz tövsiyələrini verdi, başıma da sığal çəkdi, alnımdan öpdü. Mən görürəm, hamı deyir ki, Gülyanağı, Heydər Əliyev yanına çağırır. Onun sözlərin dəyəri böyükdür, təbii ki. Onun sonra, mən uşaq idim, mən bilmirdim. Amma gənc yaşımızla bizə o dəyəri vermək, biz bunu həyatımız boyunu da bilməliyik. Biz nə qədər varıqsa, yaşayacaqsa, ulu öndərimizə, onun ailəsinə və onun böyütdüyü layiqli cənab prezidentimizə, davamçısına minnətdar olaraq hər zaman onlara daşıyacaq. Gülyana xanım əslində fikirlərini bildirəndə o kəlmələri xatırlaması bir başqa xatirədir. Məram müəllim, əminək ki, Ulu Öndər Heydər Əliyevin elə fikirləri var ki, hələ də yaddaşınızdadır, hələ də o cümlələr unudulmur. Siz çox yaxşı qeyd elədiniz və Gülyana xanımdadır. Siz təsəvvür edin, 2000-ci ildə çox böyük bir tədbir oldu Azərbaycanda. İlk dəfə biz indi deyirik, böyük Turan, türk dilli xalqların gəlmək. 2000-ci ildə Ulu Öndər Dədə Qorqud deməli, eposunun 1300 il illiyi oldu. Deməli, həmən tamaşanı hazırlamaq senari müəllifi Anar idi. Deməli, belə bir rejissor axtarırdılar və o vaxtı Nazirlər Kabinetinin birinci mavini Elçin müəllim Dədə Qorqud komissiyasında quruluşçu rejissor Məram Fərzəlibəyov deyəndə. Bəli, Məram müəllim, həmin kadrlardır. Gəlin, biraz baxaq sonra şərh eləyək. Olar mı icazəniz? Buyurun, həmin. Dədə Qorqud oradasan, bəli, bəli. Çox gözəl. Çox gözəl. 3 aydın gecə gündə. Düzdür, mən biraz şübhə eləyirdim. Yanında da, anara dedim. Amma belə lüks aldım. Məram müəllim, o söz bugün də məni ilədir. Mən çalışıram ki, o lüks sözünü hər bir tamaşamda yaşadım. Ona görə də Ulu Öndərin 100 illiyinə əlaqədər mən artıq indi Bakı Bələdiyyə Teatrında işləyirəm, yəni öz fəaliyyətimdə və biz Ulu Öndərin 100 illiyi çərçivəsində
böyük yazıcı Çingiz Aytmatov anahtarlar əsərini hazırladı və bu Ulu Öndərin xatirəsinə əsr olunmuşdu. Ona görə ki, Çingiz Aytmatov Ulu Öndər çox sevirdi. Məhz anahtarlarını xüsusilə sevirdi, o çıxışlarında onu demişdi və bu yaxınlarda da biz Abdullah Qurbaninin poeması əsasında özünün hazırladığı xiləskar tamaşasını göstərdik və bu yaxınlarda da Allah qoysunu Xankəndində göstərəcəyik. Ümumiyyətlə, bu il boyu biz Ulu Öndərimizə 100 illiyinə həsr olunmuş nə qədər tədbirlərdə çıxış edirik, istər bölgələrimizdə, istər xarici ölkələrdə. Mən yenicə Moskvadan biraz aralı İvanov şəhərində Samir Cəfərov xalq artistimizlə birgə Ulu Öndərimizin 100 illiyinə həsr olunmuş bir tədbirə, orada diaspora rəhbəri Asif Məmmədovun təşkilatçılığı ilə oradan gəlmişik. Mən 16-sında yola düşürəm Londonda, 17-sində konsertim var. Oradan da Fəridə xanımın təşkilatçılığı ilə əzizimiz Mehriban xanımın yəni diqqət göstərdiyi bir tədbirdə çıxış eləyəcəyik. Yəni dəstəklədiyi bir məktəb də var orada. Və onu yenə də Ulu Öndərimizin 100 illiyinə həsr olunmuş 17-sində Londonda konsertim olacaqdır. Bu biz nə qədər bu il boyu hansı ölkələrdə olduqsa, harda olduqsa biz sevə-sevə çıxış eləmişik. Ulu Öndərimiz haqqında da nə qədər mahnılarımız var. Bunu sevə-sevə biz o mahnıları oxuyaraq onu qəlbimizdə, ifalarımızda yaşadırız. Əminə ki, baxmayaraq ki, illərdə səhnədəsiniz və sizin peşəkarlığınızda heç kimin şübhəsi də ola bilməz. Amma Ulu Öndərlə bağlı görürsünüz, ölkəmizi başqa dövlətlərdə təmsil edirsiniz. Əminə ki, oradakı məsuliyyət bir başqa olur. Oradakı insanın üzərinə düşən öhdəliklər bir başqa olur. Çünki orada siz yalnız özünüzü yox, bütün Azərbaycanın mədəniyyətini təmsil edirsiniz. Bəli, digər vaxtlarda biz hər bir mahnıya müraciət edə bilir. Amma belə bir yerdə həqiqətən də hər şeyə diqqət edirik ki, onun adına layiq olmalıdır. Hətta oradakı təşkilatçılar belə, çıxışçılar belə və rəsmi hissədə çıxış edənlər belə onun haqqında o qədər xoş sözlər. Yəni, bu həqiqətən belə diqqət tələb edir. Olmaz onun haqqında ona ixtiyarı çatan və səlahiyyət çatan İnsanlar söz deyə bilər. Və Ulu Öndərimizin arzuları var idi. Biz bayaq sujet təqdim eləyəndə orada da səsləndi. Deyirdi ki, biz bu günləri bir dəfə Şuşada, bir dəfə Laçında, bizim digər bölgələrimizdə qeyd eləyəcəyik. Və o arzular bugün reallaşır. Məraim Məhəm deyir ki, Xankəndidə biz tamaşa səhnəyə qoyacaq. Bəli, mən özüm Özbəkistanda təmsil edirəm. Bəli, bəli, arzular bugün artıq reallıq olaraq biz yaşayırıq. Biz Qarabağımızda, Cıdır düzündə, böyük festivallar, yarışlar nə xoş. Zamanında da təməlini qoydu, inandı ki, bu baş verəcək və Azərbaycan xalqına ən böyük hədiyyəsini verdi də bizim sərkərdəmiz, Fatih sərkərdəmiz, cənab prezidentimiz İlham Əliyevi bizim üçün yetişdirdi və bugün biz yalnız irəli gedirik. İstər mədəniyyət sahəsində, idman sahəsində, musiqi sahəsində, elmdə, ədəbiyyatda. Elə bir sahə yoxdur ki, orada Ulu Öndərin izi olmasın və o sahəni bugün cənab prezidentimiz uğurla davam elətdirməsin. Bu bizi qürurlandırır vətəndaş olaraq. Biz doğrudan da xoşbəxt xalqıq. Ona görə xoşbəxt xalqıdır. Təsəvvür edin, bizim prezidentimizi, Ali Başkomandan dünya tanıyır. Bəli. Bu elə-belə söz deyil. Bəli. Mən şəxsən bir verilişə baxırdım. Yadımda döyür o veriliş. Amma Serbiyanın prezidenti baxdı, dedi ki, mən bilmirəm, Azərbaycanın prezidenti İlham Əliyev bütün dünya tanıyır. Və siz sevir. Bunu necə eləyirsiniz, deyir, sizi bəli. Sevir. Və hamısı qədər İlham mənim də güldü, zədən belə dedi, bilmirəm. Dedi, sizi bütün dünya tanıyır, bunun sirri nədədir? Bunun sirri Ulu Öndər Heydər Əliyevdə idi. O məktəbi görən və bu günləri Azərbaycanı idarə eləyən və xoşbəxt xalq eləyən onun necə deyərlər, sevimli evladı İlham Əliyev. Bəli. Və o ata vəsiyyətini yerinə yetirdik. Bunun sayəsində bugün biz doğma Qarabağımıza qovuşmuşuq. Sizə xüsusi təşəkkürümüzü bildiririk. Çox sağ olun. Mən sizin kimi sənətkarlar vasitəsilə bugün Azərbaycan mədəniyyəti digər ölkələrdə də tanır. Gülənar xanım, türk dilli ölkələr arasında tədbirlər keçiriləndə sizin performansınız, sizin təqdimatınız, onların sizə olan sevgisi danılmazdır. Canlı şahidi olduğuma görə bunu deyirəm ki, yəni tədbir bitir, proqram bitir, sizə yaxınlaşıb onların dilində o mahnıları oxuyursunuz. Yəni siz o mədəniyyəti təmsil etməklə Azərbaycanın adını yüksəldirsiniz. Buna görə sizə minnətdarıq. Çox sağ olun ki, yaşadırsınız. Bəli. Var olasınız. Borcumuzdur. Biz Azərbaycan musiqi mədəniyyətinə xidmət etməkdən şərəf duyuruq. Və
Təbii ki, bunların hamısının kökündə bir məqam dayanır. Ulu Öndər Heydər Əliyevin dəstəyi, danılmaz töhfəsi. Minnətdarıq sizə. Çox sağ olun. Çox minnətdarıq. Təşəkkür edirik. Ulu Öndər əslində bəşəri bir şəxsiyyətdir və dünyaya belə şəxsiyyətlər milyonda bir gəlirlər. Biz şanslıyıq ki, azərbaycanlı olaraq dünyaya göz açdı və töhfələrini Azərbaycan millətinə, dövlətinə, xalqına verdi. Ruhu qarşısında baş əyirik. Hər zaman nə qədər ki Azərbaycan xalqı var, nə qədər ki biz yaşayırıq, həmişə hər an Ulu Öndəri sevgi ilə, ən isti doğma hisslərlə xatırlayacaq. Bəli, Ulu Öndər Heydər Əliyev öz ömrünü Azərbaycana həsr etdi və bu gün biz qürurla, fəxarətlə deyirik ki, biz azərbaycanlıyıq. Bu günlük efirimiz yekunlaşır. Sizlə sağollaşırıq. Növbəti efirlərdə görüşmək ümidi ilə. Hələlik.